Salam əziz izləyicilərim, kanalıma hoş gəlmişsiniz. Bugünkü videomda çox ləzzətli, qat-qat, şokoladlı kətələr hazırlamışam. Çox ləzzətli bir kətələr alınıb. Hazırlanması çox asandır. Çox ləzzətlidir. İndi keçək kətənin hazırlanma qaydasına. Əvvəlcə qaba bir stəkan süd əlavə edirəm. 2 yemek kaşığı şeker tozu, az duz əlavə edirəm, yaş maya əlavə edirəm, karıştırıram, maya əriyir, 2-3 dəqiqə maya halaq birləşməsini gözləyirəm. Alınan karışma bir yumurtanın ağını, sarısının üstü üçün ayırmışam. 1 yemek kaşığı duruyaq, 1 yemek kaşığı xam əlavə edirəm, qatıq da olar, 1 yemek kaşığı kereyağ. Bunları da karıştırıram. Un əlavə edirəm. 3 stəkan yarım un götürmüşəm. Az-az əlavə edib. Xəmir yoğururam. Unu apardığı qədər istifadə edəcəm. Belə çox bərk olmayan bir xəmir alınır. Xəmirin üstünü örtüb 40 dəqiqə mayalandırıram. Xəmirim artıq yaxşı mayalanıb. Havasını çıxardıram. Masiyanı səpirəm. Xəmri bura qoyub. Üstünə də un səpirəm. Biraz əlimlə sıxıb böyüdürəm. Oxluğuna yayıb açıram. Haradasa 2 mm qalınlığında yayıb açıram. Belə böyük yayıb açdıqdan sonra əritmiş olduğum kereyağından aralarına əlavə edirəm. Əlimdən hər yerinə yayıram. Yağladıqdan sonra bir oxlov götürmüşəm. Belə oxlov yardımı ilə xəmirin hamısını rulet kimi sonacam, bükürəm. Bükəndən sonra xəmiri iki hissəyə bölürəm. Yenə biraz yağlayıram. Yağladıqdan sonra xəmiri üstünə gətirib qatlayıram iki tərəfdə. Streçlə bükürəm. Qoyuram soyuducunun buzluğuna bir yarım saatdir. Xəmiri artıq soyuducudan çıxartdıram. Oxluğuna yayıb böyüdürəm. Kvadrat şəklində yayıb açdıqdan sonra iki bərabər hissəyə bölürəm. Sonra həmən hissələri yenə hissələrə bölürəm. Aralarına şokoladlı yağ qoyuram. İstənilən içlikdən istifadə etmək olar. Bir tərəfin üstünə gətirib belə bərk edirəm, bir bıçaq yardımı ilə kənarlarına belə sıxıram ki naxışları itməsin. Sonra parmağımızla belə olar, belə sıxırıq. Hamısını eyni qaydada hazırlayıram. Hazırladığım şirniyyatları yağlı kağız sərdiyim soba listinə yığdım. Üstünə ayırmış olduğum yumurta sarısını çəkirəm. Hamısına görüntü üçün üstündə belə naxışlar edirəm bıçaq yardımı ilə. Siz istədiyiniz kimi naxış verə bilərsiniz. Hamısını belə naxışlayıb 180 dərəcəlik sobada 25-30 dəqiqə pişirirəm. Kətələrim bişdi, hazır oldu. Artıq sobadan çıxartmışam. Çox yaxşı pişiblər. Çox qəşəng qızarıb, çox ləzzətli kətələrdir. Siz də hazırlayın. Hazırlayıb yiyən hər kəs öncədən nuş olsun deyirəm. Videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın.